Real TV'nin Türkiye bürosu paytaxt Ankara'dan haber verir. Bugün səhər saatlarında Türkiye Büyük Millet Meclisi'nin Xarici Siyaset Komitesi'nde Şuşa Bəyannaməsi müzakirə olundu ve akşam saatlerine doğru artık Milli Meclis'te Şuşa Bəyannaməsi'nin kabulü ile bağlı müzakirələr başladı. Onu qeyd edə bilərəm ki, bax, bu dəqiqələrdə Şuşa Bəyannaməsi Türkiye Büyük Millet Meclisi'nde kabul olundu. Müzakirələr zamanı deputatlar qeyd etdilər ki, Şuşa bəyannaməsi həm Türkiyə, həm Azərbaycanın taleyində çox böyük rol oynayacaq, həm iqtisadi, həm siyasi əlaqələr baxımından. Ona əlavə edeyim ki, Azərbaycanın Milli Məclisində fevral ayının 1-də qəbul edilmişdi Şuşa bəyannaməsi. Hazırda isə 3 fevral 2022-ci il tarixində, bu önəmli bir tarixdə, artıq onu deyə bilərik ki, Şuşa bəyannaməsi Türkiyə Böyük Millət Məclisində də kabul edildi. Qeyd edelim ki, Şuşa bəyannaməsi 2021-ci ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən imzalanmışdı. Biz də bu tarixi günə şahidlik etdiyimiz üçün təbii ki, özümüzü xoşbəxt hiss edirik. Hər zaman olduğu kimi, xəbər olan tələbatınızı real ödün. Hələlik.